65 min manata Binə qəsəbəsində 3 otaqlı ev, həyətinə də maşın rahat girir. Evimizin qazına, işığına, dövlət suyuna kimi hər bir şeyi var. Sayğacları, yəni üçü də var. Tam əşyalı evdir. Bircə elektronika götürüləcək. Kombisindən belə hər bir şey var. Evimiz yəni həqiqətən də geniş evdir. Normal həyətyan ərazisi də genişdir. Bakı, padvala giriş hissəsi. Hətta buradan da arxaya keçid var. Bir 60-70 sant məsafə qoyulub. Belə bir evdir. Evin daxili interiyeri ilə sizə tanış edirəm. Yəni deyirəm, kombi sisteminə kimi hər bir şey qalırdı. Bircə elektronika, televizor, xaladenik zat götürüləcək. Bax girdi, belə bir koridor sistemdir. Koridor genişdir, həqiqətən qəşəngdir. Burada mətbəximiz, mətbəx mebelinə kimi nə var, hər şey qalır elektronikadan başqa. Bu qonaq otağı. Qonaq otağından başqa da iki dənə yataq otaqlarımız var. Bax sizə yataq otaqlarını da göstərim. Bu da evimizin yataq otağı dəstəridir. Gördüyünüz kimi. Evimizin aboyuna kimi hər bir şey vurulub. Pəncərələr işıqlıdır, öz həyətinə baxır. Sanitar qovşağın aksesuarlarına kimi hər bir şey təzə işləkdir. Yerləşmə yeri Binə qəsəbəsi sağa gedən yol. Tam asfaltın qırağı, ana yola 1 kilometr məsafə. Buyurun, əlaqə saxlayın dostlar. 65 min.